Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Qoşunlarının Mülki Müdafiə İdarəsi Bərdədə təlim keçirib. Təlim zamanı rayonun Mülki Müdafiə Qüvvələri şərti olaraq fövqəladə hal baş vermiş ərazinin mühafizəsi, əraziyə giriş-çıxışın məhdudlaşdırılması, baş vermiş yanğınların söndürülməsi, kimyəvi zəhərlənmə zonasının lokallaşdırılması, partlayış baş vermiş obyektdə kimyəvi kəşfiyyatın təşkili, axtarış xilas etmə, zərər çəkmişlərə ilk həkim yardımının göstərilməsi, epidemiya və epizotiyaya qarşı mühafizə tədbirləri və adamların təhlükəsiz ərazilərə təxliyəsi işlərinin aparılması ilə bağlı tapşırıqları yerinə yetiriblər. Təlimdə Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarının, o cümlədən Mülki Müdafiə Qoşunlarının, Dövlət Yanğından Mühafizə Xidmətinin Bərdə Şöbəsinin, Qarabağ Regional Fövqəladə Hallar və Mülki Müdafiə Şöbəsinin xilasetmə dəstəsinin şəxsi heyəti iştirak edib, təlim zamanı rayonun Mülki Müdafiə Xidmətləri və obyektlərinin qüvvələri ilə qarşılıqlı fəaliyyətdə verilmiş tapşırıqların həyata keçirilməsini təmin ediblər. Fövqəladə hallar baş verərkən yaranmış nəticələrin qısa müddətdə aradan qaldırılması zamanı mülki müdafiə qüvvələrinin böyük əhəmiyyəti vardır. Bugünkü tədbirin məqsədi də rayonda olan mülki müdafiə qüvvələrinin hazırlıq səviyyəsini yoxlamaq və onlarda vərdişlərin aşılanmasını təmin etmək məqsədilə bu kompleks tədbirlər keçirilmişdir. Bu kompleks tədbirdə rayon mülki müdafiə qüvvələrinin 260 nəfər üzv iştirak elədi və 31 müxtəlif texnikalar istifadə olundu. Və tədbirin nəticələri onu bir daha göstərdi ki, rayon mülki müdafiə qüvvələri istənilən hallarda, fövqəladə hallarda və o halların baş verən fəsadların aradan qaldırmasında öz müsbət təsirini göstərə bilər. Təlimin gedişini rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev və Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə qoşunlarının əməkdaşları izləyiblər. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Bərdən.